Allah şahadətinə Cənab-ı Qasım oturlar. Onun adını qoymuşdum. O cavan ölmüşdü. Toysuz Qasım, bu da toysuz Qasım. Qurban olsun ona. Qasımın yalqız qalıb diyar şey meydanında. Fəhmidə yoxdur əsər vallahı. Şəhidimizin ailəsinə, atasına, babasına, burada şəhid ataları əyləşib onlara, bütün xalqımıza, millətimizə, ölkəmizə. Çünki bu başsağlığı təkcə bu ailəyə yox, artıq xalqa, millətə düşür deyə elə hər birimizə başımız sağ olsun deyirəm. Allah bu zəfərimizi, bu qələbəmizi daimi, əbədi eləsin. Və bir xalq olaraq, bir millət olaraq Allah bizə onları unutmamağı, daima onları yad etməyi və onları tarixin yaddaşında yaşatmağı hər birimizə nəsib eləsin.